Ağstafa rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində İrandan qeyri-qanuni yolla Ağstafa rayon ərazisinə gətirilmiş narkotik vasitəni onlayn sifariş kimi qəbul edərək ölkə ərazisinə çatdırılmasını təmin edən narkokuryer saxlanılıb. Araşdırmalar zamanı bəlli olub ki, Qazaq sakini Ruslan Cəfərov Ağstafa rayonuna gələrək gizlədilən narkotik vasitəni pul və bir miqdar narkotik vasitə qarşılığında ölkənin digər şəhər və rayonlarına aparmağa razılaşıb. Cəfərova məxsus idman çantasından müxtəlif bükümlərdə ümumi çəkisi 757 qram narkotik maddə heroin, 2 kilogramdan artıq marihuana və 2 ədəd tapança tipli odlu silah aşkar olunaraq götürülüb. Faktla bağlı araşdırmalar davam etdirilir. 3 gündən sonra dedi ki, Ağstafa sizə yaxındım dedim, bəli. Ağstafadan götürə bilərsəm dedim ki, götürə bilərəm. Heç nə, konum attı mənə, şirket götür, koymuşum şifrinin altına. Getdim, mən də ora axtardım, tapa bilmədim, sonra filanı gördüm, bir dənə sumka var. Sumkanı ilə əlimə götürmüşdüm, polislər bəni tutdular.